28 may Respublika Günü münasibətilə Yevlaqda tədbir keçirilib. Rayondakı Heydər Əliyev Mərkəzi və Uşaq Gənclər İnkişaf Mərkəzi ilə birlikdə təşkil olunan tədbirdə gənclərin əl işləri nümayiş etdirilib. Bildirilib ki, təməli 1918-ci ildə qoyulan Azərbaycan Xalq Cümhuriyyəti 23 ay mövcud olsa da tarixi yol keçib. Xalq Cümhuriyyətinin yaradılması ilə Azərbaycanda azadlıq toxumları səpilib. Heydər Əliyev Mərkəzində keçirilən tədbirdə şeirlər səsləndirilib, rəqslər ifa olunub. Tədbirimiz 28 may Respublika gününə həsr olunmuşdur. Bildiyimiz kimi 28 mayda 1918-ci ildə Azərbaycanda ilk azadlığımızın təməli qoyulmuşdur. İlk Azərbaycanın soykökünün dayandığı qədim tariximiz 1918-ci ildən başlayır. Yəni azadlığımızı təsdiq etdiyimiz gündən. Və həmişə ulu öndər deyərdi ki, ilk dəfə 1918-ci ildə Cümhuriyyətin nümayəndələri Azərbaycanda azadlıq toxumlarını səpdilər. Və bu toxumlar cücərib 1990-cı 91-ci ildə yenidən Azərbaycanın müstəqillik qazanmasına rəvac verdi.